மாறி என்று யாரத்தில் பஜி கண்டியாரு Deyəsən, what is that? Sağ ol. Buyur, abi, sağ ol, sən nə tərsən? Yaxşıyam, mən də şükür olun. Niyə belə tələssən? Hara tələssən? Tələsəcəm də aynamit. Evdə qonağım var, zeytun axtaram, ona görə tələsirəm. Mənim də vaxtım azdır, mən də dostlarla görüşmüşəm burada restoranda, mənim də gözləyirlər. Elə sənin yerin kəmiydi, sən də git. Mənim qadın ağam, mən tələsirəm, evdə qonağım var. Ay. Getməliyəm, qadın ağam. Allah yolu açıq eləsin. Sağ ol. Vaxtınız xeyir, dəyərli dostlar, dəyərli sənətkarlar, dəyərli sənətçilər. Bugün bu məkanda bizim bir yerə mükəmməl cəm olmamızın səbəbkarı Aşıq Namiq Fərhadoğludur. Aşıq Namiq Fərhadoğlu ilə biz küçədə təsadüfən rastlaşdıq. Mənə dedi ki, bəs Qəbələ Təndir restoranında hamı buradadır, bir dənə sən yoxsun. Aha. Mən də onun sözünü yerə salmadım, gəldim bura. Sən də qaça-qaça gəldin. Bəli, mən də qaça-qaça gəldim. Namiq, xoş gəlmişik. Buyur, qardaş. Xoş gəlmişsiniz. Bizim sevimli kanalın aparıcısı mənim dəyərli dostum, qardaşım Ramiz qardaş. Sözümü yerə salmadınız. Bax belə gözəl sənətkarlarımız da xoş gəlib. Dedim ki, elə bu gün burada bu Qəbələ Təndir restoranında biraz buranın o gözəl nemətindən dadaq və sənətkarlarımızla bir yerdə gözəl bir çəkilişimiz olsun. Təxminən bir mənim 13 yaşımda, bildiyiniz ki, mənim atam da aşıqdaşdır, Aşıq Fərhad ustadı salamlayıram. Atamla və bir dənə də başqa bir atamın bir dənə aşıq dostu var. Bununla Gürcüstan rayonunda, orada bir toydaydıq Gürcüstanda. O vaxtı da daha belə aparasat yox idi, belə aşıqlar mağarada gərdiş edərdi, o yüzə bu yüzə. Məsələn, hər ənin bir zakazı var idi, biri məsələn deyərdi 5 manat 10 manat, kim nəyəsə bazarısa 5 manat 10 manat verərdi, biri deyərdi ki, məsələn, əsli kəram dastanından danış, biri deyərdi, məsələn, Bəhman havası ifit, aşıq klasik havalar var, 72 havalar, biri deyərdi, Ruhani havası ifit. Atam da çölə çıxıb belə gəzməyə, 1-2 dəqiqədə belə hava almağa, belə deyək. Birdən indi hansı ki, orada bir nəfər durur ki, aşıq, gələ tamada masabəyə olur da, gələ mənə bu mahnı yoxu, bu mahnı yoxu. Birdən bir nəfər qalxdı ki, atam da orada məclis idarə etmir, mən də bələcə 13 yaşım vardı, 13 yaşında. Birdən deyir ki, aşıq bir dənə bayramı havası oxu, bayramı havası indi. Siz bilməmin də o mahanı deyəndə biləcəksiniz. Birdən bu aşıq dostumuz da qayıtdı ki, atamın aşıq dostu. Bir də dedi ki, o bayram havası, ay day, vallahi yadımdan çıxıb, onu sən şükürəkdə sal. Şükürəkdə sal, sonra mən onu ifə edəcəm. Kişi də gözünə döndüyüm, gözü saxından vurub, belə vəziyyət ki, butulkanı götürdü, çüşdü bunun canına ki, hə, də mən şükürəkdə salacaqdımsa bu mahanı, da sən niyə gedirmişəm bura? Uzun sözün qısası, sonra getdim atamı çağırdım ki, bu aşıq dostunu öldürürlər, gəl gör, atam gəldi, nə olub, deyir, qardaş, mən buna deyirəm ki, aşıq bir dənə bayramı hava soxu, bu deyir ki, sən yadımdan çıxıb, şükürəkdə sal, mən bu yadıma çüşsün, onu ifə edəcəm. Sonra atam dedi, onu bilmir, mən ifə edərəm, o bayram havası odur, yarım baxcasında üç gül açılmış, ağ gül, qırmızı gülək, bir də sarı gül. Gel gözlerim, gel gözlerim, gel. Hardasın gel, hardasın gel. Hardasın gel ayarım, hardasın gel.
məcnunum Ürəyimin parası gözlərəm hardasan gəl Ürəyimin parası gözlərəm hardasan gəl Gəl gözlərimin nuru Səhraların məcnunum Ürəyimin parası gözlərəm hardasan gəl Ürəyimin parası gözlərəm hardasan gəl Ama gelmeyine vardır gümanım Darıxır hislerim, kalbim yaralı Gözlerim yol çekir, senden aranır Gözlerim gel, gözlerim gel, gözlerim gel Gözlerim gel, gözlerim gel, gözlerim gel Hardasan gel, hardasan gel Hardasan gel, ayarım hardasan gel Sevdim çöksəm də xeyli əziyyət Dedilər yoxdur məhəbbət Qapını tez döyər əsrət Bunu bildim səni sevdim çəksəm də xeyli əziyyət Bunu bildim səni sevdim çəksəm də xeyli əziyyət Dayanıbdır sənsiz keçmir zamanım Amma gəlməyinə vardır gümanım Deməli, Ağcabəddəyik Nəsibə xanımla. Allah qəni-qəni rəhmət eləsin. Nəsibə xanımla orada qastroldayıq. Axşam kənddə konsertimiz var. Belə bölüblər. Gündə bir kənddə, iki kənddə oynayırıq. Bir də görürük, o kənddən gəldilər ki, məhz Nəsibə xanım, onlar bu kənddə bir də tez oynayasınız tam konserti. Dedi, niyə? Dedi, kənddə toy var. Əgər axşam oynasanız, toya heç kim getməyəcək. Gününüz oynayın ki, cəmaat gəlsin, konsertə baxsın, elə oradan da toya gəlsinlər. Nəyəsə, gününüz gəldi, oynadıq, bizim bir administrator var. İndi sağ dindi təqayta çıxıb, Xudaverdi Səmədov. Buradan onu salamlayıram. Xudaverdi Səmədov da bizdə inzibatçıdır. Nəyəsə, biletiniz adı satıb, həmən gündə o toyda Bakıdan bir müğənni gəlib. Müğənni xanım gəlib. Deməli, harada da müğəni xanım gördü, bu Xudaverdi oradadır. Xudaverdi orada olmalıdır. Har olur olsun. Tanıdı, tanımadı. İndi o xanım dünyasını dəyişib, adını çəkmirəm. Deməli, gəldik, nəsə konserti oynadıq, qutardıq. İndi birdən gedirik deməli, mehmanxanaya, birdən Nəsibə xanım dedi, Xudaverdi hanı. Dedim, bilmirəm məmə. Dedi, bu deyəqə, tabu, burada kətdə, burada toy var. Yəqin ki, o getdi toya, bütün bu dövlətin pulunu hamısını ora şabaş bıraxacaq. Təcili get görərdədir.
Dedim Nəsibə xanım, deməli toydadırsa toydadır da. Dedi, deyən bir yerdə, deyən. Nəsibə xanım bütün vidrini dəyişdi. Böyük qara bir çarşaba büründü. Əlində də hansa, mən də bunun qoluna girmişəm. Gəldik düz toyxanaya. Gördük, arvadlar düzülüb belə. Gedik ki, Xuda verdi bir dənə belə stol qoyub, oturub. Pul səpir, atır. Elə əlini cibinə salıb, pula atanda Nəsibə xanım tutub onun qolunda. Dedi, ada, bunun başına bir qabaz qayıtıq, ada, neynirsən? Dövlətin pulunu xəstəyirsən sən, neynirsən? Nəysə, imdi arvadlar oradan yaxşı döyül, nəyə vurursan filan. Dedim, oğludur, oğludur, dəyməyin, oğludur. Oğludur, Nəsibə xanımı tanımadılar mı? İlahi, bayra çıxdıq, bütün toy cəmatı çıxdı bayra. Buraxmarıq, oturacaqsınız orada. Nə qədər deyir, pul atıbsa, onları da yığıb verəcəyik sizə. Ki, pulun üstü düzəlsin. Bizdə belə hadisələr çox olur. Çox sağ olun, Oruz müəllim. Məncə, Mirkamil, ən maraqlı hadisələr Aidə xanımın başına gəlibdir, bəli. Ən duz hadisələr. Oradan maraqlı hadisə başıma gəlib də. Demək, sənəçi yoldaşımız mənə dedi ki, Aidə səni toya istəyirlər. Dedim, hə, yaxşı, gələrəm də. Danışdıq bundan. Mən dedim ki, filan səhətdə olacam orada da. Gəldim, mənə qəşən qapıda qarşıladılar. Elə içəri girəndə gördüm ki, hamısı kişilərdir. Də, kişi toyda. İndi deyirəm, sən bilirsin, axı, mən kişi toylarına getmirəm. Mən, yəni, belə də, yəni, biraz, hə, getmirəm. Dedim, valla, heç mən də bilmirdim də, yəni, kişi toydu. Biz də elə bilmişik ki, belə də bəyli, gəlinli toydu. Yaxı, biraz keçdi, oturdum, mənə söz verdilər. İndi təbrik edirəm ki, Allah sizi xoşbəxt eləsin, oğlu qızda olasınız. Oyan, biri gəlir qulağıma, deyir ki, böyük toy deyil, bu kiçik toydu. Mən elə pis oldum, təsəvvür eləyin. Bunu da bilməmişəm. Elə də tərcə edirəm ki, qəşən ki, Allah sizi xoşbəxt eləsin, oğlu qızda olasınız. Ağır deyir ki, bu böyük toy deyil də, kiçik toydu. Yəni belə. Thank you.
Verilişimizin sponsoru Nabat Xınayaxtı Studiyasıdır. Nabat Xınayaxtı Studiyası təqdim edir. Əziz xanımlar, əgər siz də öz xınayaxtı mərasimlərinizin yadda qalan olmasını istəyirsinizsə, o zaman Nabat Xınayaxtı Studiyasına müraciət edin. Burada məkanın milli və müasir tərtibatı, hər növ gecavələrin qurulması, xanımlardan ibarət musiqi ansambılı, milli paltarların satışı və kirayəsi, əl üzərində naxışların çəkilməsi, rəqqasələrin şovusu, peşəkar fotosesiya və video çəkilişlər, fotoməkan və ən əsası tanınmış aparıcıların xına proqramı sizin xına gecənizə xüsusi rəng qatacaq. Bir sözlə, xınayaxtıya aid hər nə istəsəniz, Nabat Xınayaxtı Studiyasında var. Əlaqə nömrəsi 055-876-25-26. Nabat kimi şirin xınayaxtı məclisləriniz Nabat Xınayaxtı Studiyasında olacaq. Verişimizin təşkilat dəstəyi Qəbələ Təndir Aləvi İstirahət Mərkəzidir. Ünvan Ayna Sultanov heykəlinin arxası. Geyinmə görə Kübar Butika təşəkkür edirəm. Həm bilirsiniz də, Azərbaycanın dilbər güşələrinin gülüş məskəni olan Şəkidəndir və inanmıram ki, onda maraqsız bir hansısa bir əhvalat olsun. Allah rəhmət eləsin, Alqayt müəllim sağlığında. Allah qəni-qəni rəhmət eləsin. Axı, bilirsiniz siz, o təmbəki çəkirdi. Həmişə, axşam saat 9-u keçdi, təbi gəlirdi də. Çıxırdı çölə. Saat 10-dur, onun yarısı aşı veriblər. Alqayt müəllim axtarırlar ki, söz versinlər də toya gələn qonaqlardan. Bir nəfərə ona gəlib yazdırıb toy adamı ki, Dəmir müəllimə söz verin. Dəmir müəllim. İndi Alqayt müəllim də yoxdur. Tələf müqalimində elə bir deyir ki, yoxdur. Qərəzdə tutub deyir, mən elan eləyəmərəm. Eləmədim təmbəllik, durdum Dəmir müəllimə çağırım mikrofonu. Dedim, qonaqlarımızdan istəyirəm, gələn oğlan evindən, qız evindən gələn qonaqlarımız bir daha salamlayırıq və istəyirəm Dəmir müəllimə söz verəm. Dəmir müəllim gəlib, indi məni tutub gülmək. Allahu Əkbər, özümü toparlayamıram, bu kişinə söz verim, danışsın. Deyirə, köpəyin qızı deyir, sən məni dolamısın. Biz çox oluruq xarici səfərlərdə, çox hadisələr baş verib, belə deyək. Amma bir istəyərdim, balaca bir nüans var, ona toxunum. Bir dəfə, adətən yay aylarında, yay tətilində mən gəzməyi çox sevirəm. Və tərəf müqabimdə həmişə aktor dostlarım olur. Bir dəfə də Almaz xanım. Mustafayeva bizim aktrisamız, Gənc Tamaşaçılar Teatrının aktrisası, əməkdar artist. Almaz xanımla belə qərara gəldik ki, bir xarici dövlətlərdə Avstriya, Viyanaya səfər eləyək və orada gəzək biraz, istirahət eləyək. Deməli, səhər artıq 3-4 gündür ki, oradayıq. Səhər durduq, yenə çıxdıq yola gəzməyə. İndi söhbət eləyə gedirik. Bir balaca ara verdik söhbətə, baxırıq da, indi gəzirik. İndi düşməliyik, növbəti dayanacaqda düşməliyik, mən də söhbət eləyə düşürəm. Düşdüm ki, indi gəlir arxamca, düşmüşəm, getmişəm, düşürəm, baxıram, avtobus gedib, Almaz xanım yoxdur. Sən demə, Almaz xanım yatıb yuxuya qalıb avtobusda, mən də düşüb getmişəm. Yaxşı ki, mobil telefon var, onu zəng eləmişəm, ədə qırışmaq, məni harada qoymursan, hara gedirəm? Dedim, siz minin taksiyə, filan at elə, gəlirsiniz, mən orada sizi qarşılayacam, özüm ödəyəcəm, hər şey öz günahımdır. Yəni, belə Almaz xanım əslində çox maraqlı hadisələrimiz olub, ona görə birini, balaca bir hissəsini danışdım. Rəşad müəllimdən hadisələr olmuyor. Rəşad müəllimdən o qədər bir dəfə biz yadıma düşdüm. Deməli, yox, Afrikadayıq. Afrikada qastrol olmuşlar. Bəli, Mərakeş tərəfə əvvəlcə getdi. Deməli, orada olanda
biz harasa gedəriksə, indi artıq axırda 1-2 gün qalarsa bazara bir baş vuraraq ki, oranın bir bazarlarına baxıq, nəsə alış-veriş edib evə qayıdaq. Deməli, getdim, mən də düşmüşəm qabağa, gedirəm ki, nə var, nə yox. Qarşıda gördüm ki, bir ərəb mağazası var, ətirləri var orada, çox qəşəng ətirlər. Mən danışıram ki, deyirəm ki, aşağı elə qiymətini alaq, indi bitər başa salıram da. Deyir, yox da, o yeri yox. Deyirəm ki, sən aşağı elə, mən sənə klient gətirəcəm də, müştəri gətirəcəm, sən mənə qiyməti aşağı elə. Dedi ki, nə qədər klient? Deyirəm ki, 3-4 dənə klient gətirəm, amma deyir, onda 3-4 dənə gətir, mən sənə havayı verəm birini, ətirin birini. Dedim, hə, lap yaxşı, problem yoxdur. Gəldim, Rəşad müəllim, gəlin, gəlin. Burada qəşəng ətirlər tapmışam. Deməli, biz də 4-5 nəfər komandayıq. Götürdü, hamı aldı. Mən də çıxanda, hamı pul verdi. Mən çıxanda bir dənə ətirimi götürdüm, seçmişdim artıq. Çıxıram. Yaşlı müəllim deyir ki, bəs sən pul ödəmirsən? Deyirəm, yox, mən sizə gətirdim, faiz mənim idi. Yəni, belə bir hadisə çox olur əslində. Çox ən böyük hadisənin mənim başıma, bax, bu gözəl insan, bu Ramiz gətirib. Deməli, görə-görə verişində çağırıblar məni verişə, mən verişə yox, əslində, xəbərim yoxdur. Bir nəfər zəhv vurdu ki, bir dənə oğlan qız var, bizim toyumuzdur, toy danışmağı, mən də getmişəm ona, xəbərim yoxdur. Getdi, oturduq, sonra bir dənə deyir ki, Qazaxdadır toy, nə mən dedim, laf yaxşı. Bəy çıxır çölə, danışır, görür, nə bilim, neçə gelsə, deyir ki, yarım saatlıq, deyirəm, burdan Qazaxa gedirəmsə, qardaş da, yarım saat fərq etmir, deyir, bir gün vaxtın gedir, qiymət budur. Qız çölə çıxır, qız qardaş ki, WhatsApp-ım var, deyirəm, var, deyir, WhatsApp nömrəmi verir, belə, nəsə, gedir, gəlir, sonra deyir, bəlkə mənə sazı öyrədəsən, nəsə, uzun sözün qısası, sonra mən də dava, şaba bir də görəm, sonra bir də gördüm, bir gəlir çıxır ki, məndə əməlli başlı, əsəbləşdiriblər mənə, indi o mənə vurur, mən ona. Bəli, gizli kamerayla bir çəkidik Namiqi, biraz... Sonra bir də bir gəlir, gəlir, çəkidik. Ürəyimdə mənim bir arzum var ya, camanlar xətadan uzaq olaydı. Küləydi onların həyat üzrən, ömürlər yüzünün, canları sağ olaydı. Ömürlər yüzünün, canları sağ olaydı. Daim, süre daim hükmran. Her evde beni şadım alıyor, süre daim hükmran. Teze söz gözü bayatım yer, bir tar bir keman olaydı. Bile bir tar bir keman olaydı. Ha ha ha!
xoşum gəlməz mənim əzəldən. Həcə xoşum gəlməz mənim əzəldən. Mən asıl şehirdən, dussuz gəzəldən. Mənim bizim nəsiz danışın məclis əhli muğamətdən gəzəldənlər. Ariflər yatmayır, belə ariflər yatmayır. Vay aman ay aman, aman aman, aman ay dağdım. Aracına çiçeğin bir ulus direnecek. Aracına çiçeğin hele vardı terecek. Aracına çiçeğin bir ulus direnecek. Aracına çiçeğin hele vardı terecek. Yeah.
aktrisə bir aktyorumuz. Aha. İndi tamaşalar özləri oynayanda gedib ona bilet satırlar. Bir möylə qardaşımızdır. Aha. Bir də bizim gözəl aktrisamız, xalq artisti Fatma Mahmudova. İndi bunlar gəlirlər, bilet satır, görürlər bir əntiqə, qəşəng bir bina var. Birdən deyir ki, bu görəsən nə binasıdır? Bir girək orada, orada girək bir bilet sataq, verək. Bunlar içəri girirlər, darvazadan həyətə keçirlər. Bunlar çox mehriban qarşılayırlar. Buyurun, buyurun, əyləşin. Görür divan, qəşəng filan, oturun, oturun. Bunlar oturur. Çay da gətirib qoyurlar bunların qabağına. İndi oturub möylə ilə Fatma bir-birinə baxır ki, bu nə yaxşı yerdir. İndi bunun müdürü, bacı qurban, gələcəkdə nə? Fatma deyir. Yaqın ki, bu pulu çoxdur da bunun. Biletlərdən bunlara sırgarıq, sonra da pulumuzu dalarıq da. Nəyəcə bu yandan qapı açılır, bir oğlan girir içəri, deyir, bağışlayın, siz bir-bir girəcəksiniz, ya 200 birdən. Birdən Fatma deyir, bacı qurban, hara ikimiz birdən girir ki? Bura haradır? Deyir, bura sağınadır.
verilişimizin sponsoru Nabat Xınayaxtı Studiyasıdır. Nabat Xınayaxtı Studiyası təqdim edir. Əziz xanımlar, əgər siz də öz xınayaxtı mərasimlərinizin yadda qalan olmasını istəyirsinizsə, o zaman Nabat Xınayaxtı Studiyasına müraciət edin. Burada məkanın milli və müasir tərtibatı, hər növ gecavələrin qurulması, xanımlardan ibarət musiqi ansambılı, milli paltarların satışı və kirayəsi, əl üzərində naxışların çəkilməsi, rəqqasələrin şovusu, peşəkar fotosesiya və video çəkilişlər, fotomekan və ən əsası tanınmış aparıcıların xına proqramı sizin xına gecənizə xüsusi rəng qatacaq. Bir sözlə, xınayaxtıya aid hər nə istəsəniz, Nabat Xınayaxtı Studiyasında var. Əlaqə nömrəsi 055-876-25-26. Nabat kimi şirin xınayaxtı məclisləriniz Nabat Xınayaxtı Studiyasında olacaq. Verilişimizin təşkilat dəstəyi Qəbələ Təndir Aləvi İstirahət Mərkəzidir. Ünvan Ayna Sultanov heykəlinin arxası. Geyinmə görə Kübar Butikə təşəkkür edirəm. Geriyə dönən deyil o qatar Sabahın oxusu Güneşin eşki ilə duymaq Həyat bir nağıl Onu sövmə yaşa Atılan oxlar Hətlə nəysə daşa Zaman gözləməz Dolarsan yaşa Yılar sanki Ömrün arxada Uydum bu diri Hani dünyada Öten keçmişi Bir tesan ya da Gedəni əvəz edən tabıda Hərkəsin bir yolu Öz bəxti tarihimə Qaranlıq gecədən Işığa ömüdülər aparar Sular dağılar Bağlı qapılar yenə açılar Orada dünəni Geriyə dönən deyil o qatar Sabahın oxusu Güneşin eşki ilə duymaq Həyat bir nağıl Onu sövmə yaşa Atılan oxlar Hətlə nəysə daşa Zaman gözləməz Dolarsan yaşa Yılar sanki Ömrün arxada Uydun mu bir iç Hani dünyada Ötən keçmişi bir də sal yada
atılan oxlar hətta dəysə daşa zaman gözləməz dolarsan yaşa yılarsan ki ömrüm arxada qoydum bu biri sani dünyada ötən keçmişi İranda çəkilişdir, bizim aktyorlar da var orada. Nə isə gəldik orada, oteldə qalırıq. Deməli, həmən gün mənim çəkilişim yoxdur. Bu Əfqanda, Amalya xanımın aktyorlarından da oradadır. Nə isə səhər durdum, qapını dartıram, qapı açılır. Allahu Əkbər, bu qapı niyə bağlanıb? Açarı tapa bilmirəm, amma qapı bağlıdır. Deyim, ay, bunu kim eləyər, qapını bağlayır, gedər. İndi qalmışam orada açısız, Şamil. Ha, mən nətər çıxım, qad öyrəm qapını, heç cavab verin də yoxdur. Tabula çəkilişə gedib, qalmışam tək orada. Nə isə, gəldim arxa tərəfdən o yataq yerinə, baxdım, gördüm ki, bayırda tikinti gedir, düz bunun yanında. Belə baxdım ki, belə yer var, oradan düşmək olar. Pəncərəni açdım, yavaş-yavaş oradan düşdüm, çıxdım yola. Yoldan hərrəndim, gəldim otelin qapısına. Deyirəm ki, burada mənim açarım burada olmalıdır. Dedi, hə, buradadır. Kim verib bunu? Deyir, sizinkilər verdi. Demədilər kimdir. İndi çıxmışam, açmışam qapını, yemək var idi. Onları da saxlamışam. Hamısını yedim, oturdum. İndi axşam bunlar gəlir ki, sən bura nətər çıxdın bayra? Deyirəm, siz bağlamışdınız qapını. Yaxşı, yeməyin də hamısını yemişəm. Ölün indi acından. Gəlmişəm teatra, 93-94-cü illərdən danışıram. Qastrola getmişik, xalq artistimiz İlham Namik Kemal, onda Gənclər Teatrında çalışırdı. Onda açıq havada əyləşmişdik, çox isti bir hava idi. İki aktrisa əyləşib, yəni ki, konsert proqramında iki aktrisa idi, yəni ki, iki aktrisa idi və 5-6 aktyorumuz idi və bizi dəvət edən insanlar idi Şamaxı rayonuna. Birdən qayıtdılar, dedilər ki, biz hamıya söz verilir. İlham müəllim dedi ki, hərə biz bir dənə söz deyin. Qızım, sən də deyil, o bilir ki, mən danışan deyiləm ümumiyyətlə. Təzə gəlmişim teatra, mən nə danışım? Ümumiyyətlə, danışıq qabiliyyətim yox idi. Qayıtdım, dedim ki, onlar mən balaca şeir deyim. Dedi, ay, sağ ol qızım, sən danışa bilirmirsən. Deyim, danış, danış, nə yaxşı, bu qız şeir də bilir. Dedim ki, yağış yağır, narın narın, damcısına qurban olum, bir nəfərin xatirinə hamınıza qurban olum. Bu zaman bir yekə bir tabaqda yemək gətirildi, doğrudan da böyük, elə induşka gəldi, nə bilim, nə kebablar zatda gəldi, indiki kimi. Birdən bir dənə yağış, elə əllərin təzə uzatmışlar, bir dənə göy guruldadı, bir dənə yağış yağdı. Və ondan sonra İlham müəllim belə baxdı mənə, İlham Namik Kemaldı, mən əmi deyirəm ona, qayıtdı, dedi ki, qızım, maşına əyləşmişik, indi hamısı suyun içindədir də, bir də şeir söyləmə, eşidirsən qızım, özü də bu şeiri heç yerdə deməyəsən. İndi ona görə baxdım, gördüm, burada tavan var, salamatçılıqdır. Mən kukla teatrında çalışıram və hara gedərəmsə, təbii ki, kukla teatrını təmsil edilmək üçün hər zaman yanımda teatrdan bir kukla olacaq mütləqdir. Və bəli, bugün də tək deyiləm, bugün də Dəcəl, Dəcəl yanımdadır. Kurtlar vasitə çəkilib iki dəfədə. Adı Dəcəldir, Mir Kamil. Adı Dəcəldir. Yox! Bəli, yaxşı, biraz sakit ol. Və o hər gün uşaqlara nağıl danışır və... Yaxşı, küsmə, küsmə. Namik dayıdı da, Namik dayıdı. Bax, bax, Kamilə bax. Hamını elə küsdür. Yaxşı, küsmirəm. Hər zaman mənlə bərabərdir və bugün də buradadır, sizin yanınızdadır.
Və təbii ki, bizə baxan, yəqin ki, bu veriliş elə saatlardır ki, yəqin ki, bizə baxan balaca dostlarımız da var. Necə ki, indi böyüklər bizə baxırlar, yəqin ki, balaca dostlarımız da bizə baxırlar. Oradan da, buradan yəni salamlaya bilər dəcəl olaraq, əgər mümkünsə. Buyur, buyur. Ey, salam dostlar, hər vaxtınız xeyir olsun. Bəli, bugün mən də sizlə bərabərəm. Namiq əmi, Namiq əmi, çox sağ olun bugünkü qonaqlığa görə. Təşəkkür edirəm. Mən də bu təamlardan dada bilərəm. Tad, həmin qadın alsın. Çox sağ olun. Və bizə baxan dostlara, hər kəsə salam deyirəm. Bu günləri bizim gözəl aktrisamız bayaqdan maraqlı əhvalatlar danışan, həqiqətən də çox maraqlı əhvalatlar danışırdı. Sevinç xanımın bugün ad gündür. Gəlin onu bir alqışlayaq ürəkdən. Təbrik edirik Sevinç xanım, təbrik edirik. Və hər bir məclisdə sakit bir insan olur. Bizim də bax bu qonağımızda sakit oturan qardaşımız illüziyaçıdır. Buyur qardaş, özün danış, öz sənətindən nə bacarsan da göstər. Mən də lətifə danışmayacağım, yox, başıma gələn bir əhvalat danışım. Yəni, təzə başladığım vaxtlar idi mənim. Deməli, belə deyək də, tam olaraq hər bir insanda səhv olur, yəni təzə. Yeni başlayırsan, tam bilmirsən sahənin dərinliklərini. Qastroların birində idi, bilmirəm, yadımda deyir tam olaraq. Qutuda, belə deyək, boş qutudan göyərçin çıxmalıydı orada. Yəni, Fox göstərməliyi, qutudan göyərçin çıxmalıydı. Mən də hazır deyəmişəm, Fox-nik çıxacaq indi. Fox gələcək, kimsə başqası keçdi. Yəni, proqramın yerini dəyişdirdilər, mənim də xəbərim yoxdur. Mən tam hazır olaraq dayanmışam. Elə oldu ki, ən axıra düşdü mənim proqramım. Yəni, amma əvvəlcədən də hazır dayanmışam. Nəticədə, yəni, səhniyə çıxdım, proqram göstərirəm. Qutunu açdım, boş qutudu da göstərir, boşdur. Qutunu açıram, göyərsin çıxmalıdır. Açıb göyərsin açıram, göyərsin çıxmalıdır zala. Göyərsin açıq, göyərsin qalxdı, düşdü yerə. Göyərsin orada əvvəlcədən qalıb orada qutuda, hazır dayanmışam, artıq ölüb orada. Bax, 3 tuzdur burada, düzdür. 2 qara, 1 qırmızı. Siz qırmızını çəkin zəhmət olmasa və qoyun masanın üstünə. Məndə qaralardır, düzdür? Görsənir? Sizdə isə qırmızıdır. Diqqətlə bura baxırıq, tələsməyin. Açırıq, zəhmət olmasa göstəririk ora. Burada da qaradır. İki topdur, düzdür. Bax, qoyuruq bura, iki topdur, bax. Yumuşaq. Qoyuruq bura. Fürürsüz bura zəhmət olmasa. Ay Allah, bu nəyindədir? Canay rəhim, alqışlayaq zəhmət olun. Əzizim sarayınla Xan gəlir sarayınla nə bir kərpiz düşür gündə bir kərpiz düşür ömrümün sarayınla
gülməli sən istəsən ömrüm hədər olmaz. Hey gülməli sən istəsən ömrüm hədər olmaz. Sülh olmasa övladı vətən bəxtəvər olmayaz. Azad eləyə açan azad eləyə sülhü sevirlər bizim ellərdə. Ellərdə məsəli var belə gözəlsiz. Gözəlsiz şəhər olmaz. Can ağacan mehribanlık saadettir. Mehribanım saadettir. Saadet yaşadak bir ömrü şevk-i məhəbbətdir. Ömrü şevk-i məhəbbətdir. Məhəbbəti yaşadak bir ömrü şevk-i məhəbbətdir. Ömrü şevk-i məhəbbətdir. Məhəbbəti yaşadak bir. Üstümüzden geçti külək, üstümüzden geçti külək, can zarafat şehirdik gel. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gelin dostlar neyə gülək. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gelin dostlar neyə gülək. Üstü dağlı imzalar ne gülür, ver götürsem söz olan. Ha, aynı abi, ne olur? Ha, kardeş, benim başım karışıp sen oynamağa, demeye, gülmeye. Sen yadından ne çıkır? Ne bileyim, o ele geçen meclis gelir ki. Bilirim, bilirim yadından ne. Zeytun yadından sıkmıştı. Ele bil ki sen evden Zeytun almaya göndermiş. Ha, ha, ha. Kadın hanım, gecikti mi diyorsun, hava da karaldı. Qardaş, onu gətir bura. Bu da sənin Zeytunu. Sağ ol, sən qardaş səni. İşin düzətdi, Zeytun işin. Məsələn, hər ilədi. Hə, bəs nədir? Gedək oyna. Qoy, qardaş, bunu ala, saxla. Çıxanda götürürüm, yaxşı. Sağ ol, qardaşdır, sən geç qabağa. İndi sən görürsən. Əzizim gələm səni, istərəm gələm səni. Hayalımda yatıram, yuxumda görəm səni. Bu qamadaşlı qama, çıldım qamadaşlı qama. Qorxuram gəlməyəsə, gözlərim yaşlı qama.